Ay cəmat, gəlmişəm sizin sevincinizə şərik olmağa. TikTok açıldı. VPN də datalarımızı götürdü, artıq gedə bilər. Hamınızı təbrik edirəm. Onsuz da bir yolla girirdi TikTok'a, indi isə daha rahat və rəsmi girə biləcək. Artıq şirlərin qəfəsdən buraxıldığı günlərdir. Baxarsınız, 3-4 günə TikTok'dan bomba effektdə söhbətlər düşəcək. Artıq bu verilişdə professional olmuşam. Qabaqçadan nə olacaq bilirəm. Sağ olsun efirlərimiz. TikTok bağlı olanda bizi darıxmağa qoymadılar. O gün efirdə ekspertlə iştirakçı arasında əlbəyaxa dava olub. Sən böyüklüyə görə hörmət edirəm. Amma efirdə belə şeylər olmaz. Bura canlı yayındır. Xayiş edirəm, Anar müəllim. Çıxarın, çıxarın sizdən. Zəhmət olmazsa bitirin. Super möhtəşəm səhnədir. Bilmirsən, məhəllə çayxanasına gəliblər, yoxsa efirə gəliblər. Sonra da deyirik ki, cəmaat niyə belə oldu, toplum niyə bugünə qaldı. Efirdə bunu görən toplumdan alim çıxacağını heç düşünmürəm. Hələ başqa bir görüntüyə baxın. 14 yaşlı qız evdən qaçır və onu veliş sayəsində tapıblar. Bu, özü-özlüyündə çox yaxşı təşəbbüsdür. Amma aparıcının qaçmış qızla danışdığı vaxtda efirdə baş verənlərə baxın. Mətəm, mən səni anana verməyəcəm, mənə qulaq as. Mənə qulaq as, səni... Bir saniyə. Məltəm, eşidirsən məni, qızım. Bu adamların heç bir kompleksi yoxdur. Qışqır, bağır, emosiya elə bir futbol stadiondadılar. Mən Instagrama story qoyanda 1005 dəfə fikirləşirəm ki, mən necə yaxşı xitab eləyə bilərəm. Halbuki video deyə pis olsa yenə disiləcəm. Bunlar canlı efirdə rəsmən dırnaq arası konsert verirlər. Yəni bu show deyil, bu həqiqətdir. Avtomat gəzdirənləri həll elədik, bunlar da həll eləsək 2 sinif qabağa düşəcək. Polis polkovnik leytenant Elşad Hacıyev insanlara səsləndikdən sonra kim harda silah tapıbsa gəlib təhvil verib. Bundan sonra Elşad Hacıyev daha bir paylaşım eləyib, bunu da sizin üçün oxuyuram. Söz verdiyimiz kimi, döyüş silah sursatı könüllü təhvil ver və biz də təşəkkür edək. Bu baş verdi. Xətai rayonunda vətəndaşlardan biri 1 ədəd Makarov markalı tapanca, 3 ədəd daraq, 108 ədəd müxtəlif çaplı patron, 2 ədəd əl qumbarası və 5 ədəd alışqanı təhvil verib. Ümid edirəm, insanların üzərində bıçaq gəzdirməyə də bir çarə tapılar. Ölkədə ən belə tez-tez baş verən hadisələr bıçaqlanma hadisələrdir. Dəhşət çox sayda adam cebində bıçaq gəzdirir. Bir balaca bir mübahisə olanda da artıq o bıçaq təəssüf ki, işə düşür. Düzdür, sonra nə qədər peşman olsa da xeyir yoxdur. Ona görə də bu bıçaq gəzdirmə ilə bağlı bir həll tapılmalıdır. Masazırda iki pakistanlı vətəndaş bıçaqlanıb, biri ölüb, biri isə yaralanıb. Cinayəti törədən adam da elə özü Pakistan vətəndaşıdır. Bunların Pakistanda yarım qalmış söhbətləri olub, burada qarşılaşıblar. Qərib ölkədə yerli dağ da doğmalaşır. Pakistanlarda fərqi yox deyəsən. Ay qardaş, çörək pulu qazanmağa gəlmirsiniz, işinizi görəndə niyə dağ eləyirsiniz? Neçə dəfə Pakistanlarla bağlı xəbərlərimiz olub. Niyə indi Mulanti dilində danışaq sizinlə? Bizim özümüz onsuz da hər gün söz söhbətin içindəyik. Dələduzlar cəmaata gün işıq vermirlər, indi də təzə yol tapıblar. Azərpoçtun adından mesajlar göndərirlər, biri deməyə gəlmişdi. Kimdə tutdu, tutdu. Bu dələduzlar, yəni kasıbların son pulunu oğurlamağa qədər yolunu axtarırlar. Nəm, valla, şərəf məsələsi də olmayanda da belə işlər görürüz. Yaxşı, 1-2 dənə də sizə şərəfli günlərdən danışım. Deməli, bir kişi kəndindən çıxdığı maşınla həmən yerə qayıtmaq arzusundadır. Vaxtı ilə Şuşada müəllim və Xan kəndidə, tikintidə işləyən adam indi də bu yaşıl maşınla kəndinə qayıtmaq istəyir. Bugün Xankəndidə artıq himnimiz səslənir. Hətta Ermənistan tarix kitablarında da Qarabağ Azərbaycan ərazisi kimi görsənir. Dayıcan, çox sıxma ürəyi, Xankəndi də bizdədir. Gec-tez gedəcəksən. Əsas o da yaşıl maşınlığı hazır saxla, hər an yaşılışı olacaq.